Salam, efirdə xəbərimiz vardı. Zaqatalada ov tüfəngi ilə ehtiyatsız davranış ölümlə nəticələnib. Rayonun Lahıç kənd sakini, qardaşı və dostu ilə birlikdə mopedlə kəndin inzibati ərazisində yerləşən meşəli sahədəki şəxsi təsərrüfatında işləməyə gedib. Mopedi idarə edən şəxs silahla ehtiyatsız davranıb. Nəticədə açılan ateş onun baş nahiyəsində tuş gəlib. Gənc oğlan aldığı güllə yarasından hadisə yerində dünyasını dəyişib. Qeyd edək ki, mərhum vətən müharibəsi iştirakçısı olub. 51 nəfərin müvafiq sənədlərində saxtakarlığa yol verməklə pensiya təyinatlarının aparılması aşkarlanıb. Ümumilikdə 884 min manat məbləğində artıq pensiya ödənişinin həyata keçirilməsinə əsaslı şübhələr müəyyən edilib. Hesablama Palatası tərəfindən Dövlət Sosial Müdafiə Fondunda keçirilmiş maliyyə nəzarəti tədbirləri ilə bağlı toplanmış materiallar üzrə Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə Baş İdarəsində araşdırma aparılıb. Fakta görə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. Hazırda iş üzrə Baş Prokuror yanında Korrupsiyaya qarşı Mübarizə Baş İdarəsində ibtidai istintak davam edir. Polis idarəsində qeydiyyatda olan şəxs bir müddət sonra qeydiyyatdan çıxarılıb. Bu isə ailə üçün müəyyən problemlər yaradıb. Bəs polis idarəsində qeydiyyatda olan şəxslərin çıxarılmasına səbəb nədir? Məsələni əməkdaşlarımız araşdırıb. Bizim müvəqqəti qeydiyyata salıblar polis idarəsində. 2014-dən də bu yana vəd ediblər ki, hələ çıxarış veriləcək, çıxarış verici müvəqqəti polislə qeydiyyatdayıq. Polis idarəsindən qeydiyyatdan sildilər sistemlə. Kimlər polis idarəsində qeydiyyatda deyil, müvəqqəti hamısını çağırdılar. Qeydiyyatım olmamalıdır. Adil Mirzəyev deyir ki, Bakıda Sovetski kimi tanınan ərazidə doğulub böyüyüb. Oradakı evlər söküləndən sonra kompensasiya kimi verilən ödənişlə 2014-cü ildə Xırdalandakı mənzil tikinti kooperativlərindən birindən ev alıb. Həmin binaların da mülkiyyət sənədləri olmadığından ailəsi ilə birlikdə rəsmi qeydiyyata düşə bilməyib. Buna görə də Abşeron rayon polis idarəsində qeydiyyata alınıb. Lakin bu yaxınlarda həyat yoldaşı qeydiyyatdan çıxarılıb. Asan xidmətə şəxsiyyət vəsiqəsi almaq üçün müraciət edəndə də ona yaşayış ünvanının olmadığına görə imtina edilib. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinə müraciət etdik. Bildirdilər ki, sorğularla bağlı həmin şəxsləri axtarmaq lazım olarkən şəxslər həmin qeydiyyatda olduqları ünvanını tapılmırdılar və bu çətinlik yaradırdı. Təbii ki, bununla bağlı həmin şəxslər polisin inzibati binasından qeydiyyatdan çıxarılıb və tövsiyə olunur ki, həmin şəxslər öz yaxın qohumu və tanışı ilə bağlı bunu müraciət edə bilər və tanışı, yaxın qohumu yaşadığı evinə qeydiyyata düşə bilər. Problemin hüquqi həllini araşdırdıq. Hər bir vətəndaş məskunlaşdığı ünvan varsa ora, yoxdursa polis idarəsinin inzibati binasına 10 gün müddətinə qeydiyyata düşməlidir. Şəxsin qeydiyyat müddəti qanunla məhdudlaşdırılmır. Yaşayış yeri və olduğu yer üzrə qeydiyyat haqqında qanunun 9-cu maddəsinə müəyyən olunan hallarda qeydiyyatdan çıxarıla bilər. Şəxsin yaşayış yerini dəyişməsi, ikincisi şəxsin barəsində ömürlük azadlıqdan məhrum etmənin cəzasına məhkum olunması, sonra şəxsin başqa ölkədə artıq özünə daimi başqa ölkəyə köçməsi, yəni daimi yaşayış yeri seçməsi, istifadə hüququnun olmaması və itirilməsi barədə qanuni qüvvə məhkəmə qərarının olması, şəxsin qeydiyyatda düşməsi müəyyən qanunsuz hərəkətlərlə müşayiət olunan sferada olduğu halda. Hər bir şəxs onun qeydiyyatdan çıxarılması ilə bağlı qərara etirazı olarsa, məhkəməyə müraciət etmək hüququ var. Xəbərimiz vardan bu saat eləcə də bugünlük bu qədər. Mən sizinlə sağolaşıram. Efirimizi isə İTV Xəbərlə Günel Davud davam etdirəcək. Günə salam. Hər vaxtınız xeyirli olsun Aydın. Buyurun, sıra sizdə. Təşəkkür edirəm.